Salam dostlar, mən İlmar Rəhimov, Yorivin Solution şirkətinin rəhbəriyəm. 5 may Pullman otelinə sizi dəvət edirəm. Çünki həmin məkanda gözəl bir tədbir olacaq, Maliyyə və İnvestisiya Forumu. Bu gözlənilən tədbir həmişə arzulanandır və orada gözəl keyslər, mövzular açılacaq. Həmin tədbirin təşkilində bizim şirkət olaraq çox yaxından iştirak edir. Orada çəkinə tərtibatı, texniki avadanlıq şirkət tərəfindən təmin olacaq və orada sizə yeni texnologiyalarla tanış olmağa şans verəcəyik. Gəlin, çox maraqlı olacaq, uduzmazsınız. Biz sizi gözləyirik.